Qısa yol hansı yoldur? Məncə ən qısa yol sənin bildiyin yoldur. Ümumiyyətlə, dünyada mənzilə gedən ən qısa yol sənin ən mükəmməl bildiyin yoldur. Bəs hansı yolu sən mükəmməl bilirsən? Hansı yolu mükəmməl bilmək olur? O, sənin daxili enerjinin, sevginin getdiyi yoldur. Yəni, sən o işdə mükəmməl, o işdə peşəkar ola bilərsən ki, o işi həqiqətən sevirsən, o işi yalnız pula görə etmirsən, o işdə həzz alırsan. Və mən düşünürəm ki, gördüyümüz işlənilən, istənilən işdə, əgər o bizim daxili sevgimizlə uyğun deyilsə, yəni o işdən biz həzz ala bilmiriksə, heç vaxt o işdə mükəmməl nəticə əldə etmək olmaz. Ümumiyyətlə, mükəmməl nəticənin özü belə subyektiv anlayışdır. Yəni, gördüyünüz iş, etdiyiniz istənilən əməl ilk öncə sizin özünüzün xoşuna gəlməlidir. Əgər siz özünüzün xoşunuza gəlməyən bir işi görürsünüzsə, əgər siz özünüzün bəyənmədiyiniz bir məhsulu satırsınızsa, əmin olun ki, onu yaxşı sata bilməyəcəksiniz və əmin olun ki, heç o malın özü də yaxşı olmayacaq. Bizim evdə bütün mebellər, mətbəx mebelləri Almaniyadan gətirmişik. Çünki mən Alman mətbəxləri satıram, ümumiyyətlə mətbəx satıram. Digər bütün mebellər, deməli, yerli istehsaldır. Niyə görə? Çünki mən formamda yalnız yerli istehsal satıram. Yəni ki, özünün satdığın malı öz evinə qoymursansa, deməli, sənin ümumiyyətlə satdığın malda problem var. Biz artıq, nə bilim, uzun müddətdir ki, İlkin Manafovun video blogunu və adi blogunu aparır. Deməli, mən birinci etaplarda blog yazdığım zaman yadıma gəlirdi ki, hər həftə məni kritik edirlər. Deyirlər ki, İlkin, sənin yazdığın bloglarda çoxlu qramatik səhvlər var. Hamı bilir ki, mən Azərbaycan sektorunu qurtarmamışam və ümumiyyətlə, mənim Azərbaycan dilində yazmağımda böyük problem var. Əşi, nə gizlədim? Elə rus dilində də problemli yazıram, ingilis dilində də alman. Ümumiyyətlə, mən yazmaqda, mən ümumiyyətlə, qramatik səhvlər eləyən adamam. Amma mən heç vaxt istəmirəm ki, mənim yazdığım blogu redaktəyə verəm. Çünki mən blogu redaktəyə versəm, bir növ bu ilkinin yazısı olmayacaq. Deməli, indi mən video çəkirəm, video bloglar çəkirəm. Məsəl üçün, video bloguda deyil, intervyularda deyirlər ki, sən intervyularda söhbət elədiyin adamı danışmağa qoymursan. Əzizim, mən jurnalist deyiləm. Mən əgər kimisə danışmağa qoysaydım, mən jurnalist olardım. Zatən mən orada intervyu eləmirəm ki, mən orada söhbət edirəm. Söhbət etdiyimə görə, əgər mənim özüm o söhbətdən həzz almasam, mənim ürəyim rahat olmasa, heç vaxt mən ortaya istədiyim məhsulu qoya bilmərəm. Mən özüm öz bloqlarımdan razı qalmasam, ümumiyyətlə bloq çəkmərəm. Fikrimi izah edə bilirəm. Mənim fikrimcə, necə deyir deyə, ən düzgün yol bildiyin yoldur. Nə isə bilmək üçün də sevdiyin işi görməlisən. Və mən hesab edirəm ki, gördüyünüz işdə ilk öncə sizin özünüz bəyənməlisiniz. Bu, məsəl üçün, bu dəqiqə bizim şirkətdə belə bir dənə alqoritm qarşısındadır. Hər səhər yuxudan dururam və evə çatana qədər eyni şeyi düşünürəm. Hətta evdə o günlərim yoldaşım mənə deyir ki, ədəb, bəs siz də bu şeyi düşündün, da alınacaq, alınmayacaq. Amma mənim beynimi nəsə yeyirsə, daim hər şeyim orada olur da. İndi düşünün, mən orada iki dənə istiqamətim. Bir dənə yaxşı bildiyim istiqamətdir, bir dənə də bilmədiyim istiqamətdir. Deməli, bilmədiyim istiqaməti eləməyə daxili istəyim yoxdur. İstəyirəm ki, bildiyim yolda gedəm. Və sonuçta yenə qərar vermişəm ki, qardaş, nə bilirəmsə, nəyi yaxşı öz aləmimdə bacarıramsa və ya hansı işdən həzz alıramsa, onun üzərində işləyəcəm. Mən hesab edirəm ki, mən sənə məsləhət verməyə nə istəyim var, nə də biliyim var. Mən əminəm ki, sən məndən çox bilirsən. Sadəcə mən düşünürəm ki, bir növ elə bir bu sözü beynindən keçirərsən də, yalnız insan sevdiyi, bildiyi işdə təkmilləşə bilər. Və ən düzgün iş sənin bildiyin işdir. Çalış o işi gör ki, o işdən əminsən, bilirsən və daha əvvəl o işdə nəticə əldə etmisən. Səninlə söhbət eləmək çox xoşdur. İstənilən addımını, istənilən məhsulunu, istənilən xidmətini ilk öncə özün üçün yarat. Əgər sənin video bloqundan özün həzz almırsansa, inan ki, başqalarının həzzi sənə lazım deyil. Və bir də bir şeyə diqqət elə. Əgər kritika varsa, deməli, düz yoldasan. Vay o günlə ki, sənin etdiyin əməlləri heç kim kritika eləmir. Bax, onda problem başlayır. Deməli, sən orta statistik addımlar atırsan. Yalnız orta statistik insanları tənqid edən olmur. Arzu edirəm ki, səni daim tənqid eləsinlər, ancaq arzu edirəm ki, sənə rəğbət bəsləyənlər tənqid edənlərdən bir damcı, bir çay qaşığı çox olsun. Uğurlar. Dur işdə də düzdür. Çox baxmayır ki, mənə bu var.